Rusiyanın məşhur müğənnisi Lyubov Uspenskaya'nın Azərbaycanda səfərdə olarkən Bakı restoranlarının birində erməni dilində mahnı oxuması qalmaqala səbəb olub. Bu görüntülər sosial şəbəkələrdə yayıldıqdan sonra azərbaycanlılar tərəfindən sərt tənqid olunub. Azərbaycanlı izləyicilər əslən Ukraynalı olan Lyubov Uspenskayanın Azərbaycanda gəlib, burada oxuyub, pul qazanıb və daha sonra bu ölkənin torbaqlarını işğal edən millətə məxsus mahnını ifa etməsinin yol verilməz olduğunu bildiriblər. Qeyd edək ki, video görüntüdə Uspenskayanın piano arxasında erməni mahnı ifa etməsi, daha sonra isə sözü gedən dildə Bakıda da mahnı ifa etdiyini etiraf etməsi əks olunub. Stat: Qarabağ müharibəsinin ən qızğın vaxtı idi. Bakıya qastrol səfərinə getmişdim. Konsertdən sonra azərbaycanlılar məni nahar yeməyi üçün Bakının məşhur restoranlarından birinə apardılar. Biz orada o qədər spirtli içki qəbul etdik ki, lülqəmbər olduq. Birdən qonaqlar dedilər ki, Lyuba, dur, bir mahnı ifa et. O qədər içmişdim, ağlımdan tamamilə çıxmışdı ki, hardayam. Başladım erməni dilində mahnı ifa etməyə. Musiqiçilər məni bir neçə dəqiqə müşahidə etdikdən sonra yerlərindən durub çıxıb getdilər. Statın sonu. Daha sonra Uspenskaya həmin mahnını ifa etmək üçün yenidən piano arxasında əyləşib. Yeni müsavat xəbər verir ki, Rusiyalı müğənninin bu addımına azərbaycanlı məşhurların da reaksiyası gecikməyib. Belə ki, xalq artisti Flora Kərimova bildirib: Siz dəvəti qəbul edərək Bakıya gəlib erməni mahnınızı oxumaq və pul qazanmaqla düz etməmişsiniz. Sizi mən öyrətməli deyiləm. Deyirsiniz ki, musiqiçilər sizi başa düşməyib. Onlar onu başa düşüb ki, siz müharibə gedən və yüzlərlə itkisinin olduğu ölkədə mahnı oxumağa layiq deyilsiniz. Sərxoş qadın nə başa düşə bilər axı? Siz ehtiyatsız söz və təklifinizlə övladını bu müharibədə itirmiş anaları incitdiniz. Bu anaların milliyyəti yoxdur. Onların övlad itkisinin ağrısı var. Sizə daha nə deyə bilərəm ki? Ümid edirəm ki, siz öz səhvinizi başa düşərsiniz. Sizdən incimirik. Demirəm ki, siz xəstəsiniz. Siz sadəcə sərxoşsunuz. Təəssüf ki, ayıq halda da sərxoşsunuz. Əməkdar artist Elza Seyidcahan. Qarabağ problemi olan bir ölkəyə gəlib, paytaxtında ona düşmən olan millətin mahnısını oxuması qətiyyətlə yol verilməzdi. Yayılan görüntülərdən belə çıxır ki, bu addımı qəsdən atıb. Bəlkə də bəhanə tapa bilər ki, içkili vəziyyətdə olub, amma sonra bu görüntüləri yayması onu deyir ki, bilərəkdən, planlaşdıraraq belə edib. Görünür, onun daxilində bir erməni xisləti var. Bu addımı həm də millətimizə, şəhidlərimizin ruhuna hörmətsizlikdir. Ölkəmizə gəlib pul qazanıb, yeməklərdən yiyib, sonra da erməni mahnısı oxuyur. Güman edirəm ki, bir daha onu Bakıya dəvət etməzlər. Çox təəssüf ki, bəzən bu cür olaylarla rastlaşırıq. Xatırlayırsınızsa, türk müğənnisi Sezen Aksu da məşhur Azərbaycan mahnısı Sarı Gəlini erməni dilində oxumuşdu. O vaxta qədər mən Sezen Aksunu, onun ifalarını çox sevirdim. Amma artıq onun mahnılarını nə dinləyir, nə də paylaşıram. Çünki bu hərəkəti ilə bizə qarşı haqsızlıq etdi. Lyubov Uspenskaya güya bu hərəkəti ilə nəsə qazana bildimi? Fürsətdən istifadə edib Bakıya gəldi və arxadan millətimizə zərbə vurdu. Nə etdisə, özünə etdi. Özünü tamamilə hörmətdən saldı. Xalq artisti, tanınmış kinorejissor, aktyor Şeyx Əbdül Mahmud Bəyov. Sözün düzü, bu olay barəsində xəbərim yoxdur. Sadəcə onu deyə bilərəm ki, biz hamımız vətənpərvər olmalıyıq. Anlamalıyıq ki, bütün yeyib içmək, pul, qazanc hamısı gəlib gedir. Bircə yerdə qalan vətən olur. Biz bugün mənəvi dəyərlərimizi qoruyub aparmalıyıq. Deyirsiniz ki, müğənni erməni mahnısını oxuyanda musiqiçilərimiz durub çıxıb gediblər. Niyə o musiqiçilər müğənninin cavabını verməyib?
Məgər müğənni bu hərəkəti Qərbi Azərbaycanda edə bilərdi? Əlbəttə yox. Biz özümüzə qayıtmalı, vətənimiz, vətəndaşlığımızı bərpa etməliyik. Qarabağ qazisi Rey Kərimoğlu. Axı, niyə bu cür şəxsləri Bakıya gətirirlər? Bu yol verilməzdi. O müğənni niyə ölkəmizə gətirilirdi ki, bu olay da baş verir? Bu məsələyə ölkə rəhbərliyi reaksiya verməlidir. Vallah ayıbdır, bunun adı yoxdur. Bəzən görürük ki, erməni əsilli müğənnilər ölkəmizə gəlir. Onsuz da torpaqlarımız işğal altındadır. Bir vətəndaş, kişi olaraq yaşamaq çətindir. Sanki bu hərəkəti qəsdən edir vətəndaşını alçaldırlar. Bu, həm də ölkəmizə başı aşağılıq gətirir. Paşinyan gedib Qarabağda rəqs edir, oynuyor, tərəfdarları gəlib Bakının mərkəzində erməni mahnısı oxuyur. Bu, hamımızın üzünə tüpürmək deməkdir. Heç kim də bir söz demir. Hamı da əl qolunu sallayıb baxır. Axı, nə qədər olar? Şəxsən mən bu olayı qəbul edə bilmirəm. Qeyd edək ki, məsələyə müğənni Eldar Qasımov və aparıcı Nərgiz Cəlilova da öz sərt mövqeyini bildiriblər.